Bəli dostlar, bugünkü bölümdə Ice oynayıb rank yüksəlməyə çalışırıq. Çünki artıq golddan çıxmağın vaxtıdır. Ona görə də nə edirik? Birinci bir 10 saniyə AFK qalırıq. Sonra takımca oynamağa başlayanda biz də artist eləyib oynamağa başlayırıq. Sonra burada təbii ki takım arkadaşımızı baitləyirik. Çünki niyə də olmasın. Fərdəsələşib deyir ki, da vur da deyir. Sonra görür ki mənəm deyir, hə heç nə olmaz. Nəysə mən də deyirəm ki, indi gör qaqanına ayıracaq. Deyirəm, burada yalandan smoke içinə vururam ki, bəlkə bəxtim gətirər, birinə headshot düşər. One tap, pardon. O da olmur. Sonra Laliyə bir dənə Q atıram ki, Laliyə üçün eləyə bilməsin, bütün killər mənə qalsın. Sonra gedirəm, pusuram ilan kimi, həmişək kimi qıraqda. Gözləyirəm ki, bəlkə lambadan biri çıxar, onu vuraram. Reis burada nə edir, özü də bilmir. Mən də nə edirəm, özüm də bilmirəm. Amma Zayizə bir dənə one tap, sonra Heaven'dakına bir dənə one tap. Sonra gözləyirəm ki, onda şerif var, məndə isə vandal. Mən üstünəm deyirəm. Burada gözləyirəm jiggle pick, sonra jetta bir dənə one tap atıram sonra. Amma Killjoy'un harda olduğunu bilmirik. Çünki niyə? Çünki Killjoy əsl ilandır və bizdən daha da ilandır. Burada gözləyirik ki, çıxsın, amma hardadır?